Xudafərin körpüsü Azərbaycanlılar üçün sıradan bir çay körpüsü deyil. Bu körpü bizim üçün həsrət körpüsüdür. Xudafərin su üzərindən yox, ürəkdən ürəyə salınaraq qəlbləri bir-birinə bağlayan körpüdür. <gülüyor> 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 20-ci əsrin 30-cu illərində, yəni Türkmençay müqaviləsindən sonra Şimali Azərbaycanla Cənubi Azərbaycan arasında əlaqələri kəsmək üçün İran və SSRİ-nin birgə qərarı ilə dağıdılan körpüyə yerli əhali Sınıq körpü adını verdi. Çünki bu körpü sınıq ürəklərin, sınıq ümidlərin körpüsünə çevrilmişdi. Necə deyirlər, arazı arzulara səd elədilər. Cəvrail rayonu işğaldan azad olunduqdan sonra qardaşlarımıza səsimiz yetdi, amma yenə əlimiz yetmədi. Buna baxmayaraq onlar körpünün yanına gəlməyə davam etdilər. Çünki sadəcə bununla təsəlli tapırdılar. Amma indi İran buna da icazə vermir. Mollar rejimi günəllərin Xudafərin körpüsünün yanına toplaşmalarının qarşısını alır. Görürsünüz də, bir dənə maşını yoxdur. Bizi qoymadılar, böyən gəlir körpünün yanına, bu bayramın onunçudur. Günəli muhacir, Günəz Azərbaycan Milli Hərəkatı fəalı Babək Şahid deyir ki, Molla rejimi Cənəydə yaşayan Azərbaycanlıların bir amal uğrunda toplaşmasından qorxur. İran bundan qorxur ki, ordakı cəmlər, ordakı yığıncaqlar və orada insanların toplanmasının videosu, fotoqrafı sosial mediada paylaşılsın və daha çox ilqi görsün və bu da bir anlamıyla Cənay Azərbaycan Türklərinin Quzey Azərbaycanla mənəvi dəyanışma içində olduğu və Tehranın bütün Azərbaycan zəng qarşıt sözləm və aqressiv təvərlərinə rəğmən Cənubi Azərbaycan toplumunun Cənubi Azərbaycan xalqının Quzey Azərbaycanın yanında olduğunu göstərgəsidir. İran nə qədər mane olmağa çalışsa da, güneylilərin araz qırağına toplanmasının qarşısını ala bilmir və bilməyəcək də. Güneylilər fürsət buldukca sınıra gəlib və körpüdə birliyi simgələyən körpünün qırağında çeşidli etkinliklər, çeşidli şoarlar, çeşidli proqramlar, düzənləyirlər və bu bir daha bunu sübut edir ki, güneylilər bu zey mənəvi olaraq da, ə, birdir. İran unutmamalıdır ki, ərazin o tayda Bu tayda bizim doğma el obamızdı.